yerə yazın. Axmaq kimə lazım? Titan bir başlanğıc, buna olun hazır. Hamı nəsə yazır, biraz çopa basır. Kimi bitdən qaçır, sonra deyir rapin dadı qaçır. Rapin dadı qaçır, yoxsa sənin başın. Bu fikirdən daşın, artıq keçib yaşın. Rap azadlıqdır və fame-ə qarşı. Bizə dis atanın dağlar götü başı. Bu track isyan, titan tam tərki. Cəhənnəm bizimdir, əsəsən Rain bərki. Bizdə yoxdur rəqbə rəhim, olsa da hər kim çatmasa da götün. Çatacaq ərkin. Tuk, tuk, rap, aç kapıları. Loqları at qırağa, qarşılar titanları. Az rapə bizdən yeni bir hədiyə, yeni bir style, yeni bir səviyyə. Açılır səhər, oyanır Bakımız. Oyanmışıq biz, ağrıyacaq başımız. Baxırsa ətrafa, yatağın xaraba. Yadında deyil axşam kim var idi altında. Sözün boz, sən isə bir nökər. Oyanma əsəbim, uzaq olsun mənlə şən. Rəb bir addım, rəb bir nəfəs. Minus yerlədir, təb gəlir, qalxır əvəz. Людям нравится, когда я обсираюсь. Уникален Монда Карло Голден Фиш. Я болю ваша мать, ваша. Не тебя, я конец вашего дня, начало моего дня. Я хожу по рэпу, как по земле Вьетнама, наводя панику на каждого из клана. Во мне живет психопат, удвоенная сила. Я летаю опять, меня кайфом разбило. Ваши треки ничто, это звуки вопли. Мой щит впереди, лучше вытри сопли. Этот рэп пулемет, hi my people. Inside Titans, Rayo Krimal. Dəyişir, təsir, nəfəsini kəsir. Bu türek küçədən başlayır əsir. Emsinin kəsir, qubadan səsin. Rhymım kəsir, qulağım bəsir. Düzülürlər yola, 28 mola. Əllərində tutublar 05 Coca-Cola. Allah xeyr ola, dönərik qola. Bu türeki bənzət səs futbola. Yenə də yerimə yer eləmə. Yerimə yenə də yerimə. Ya da ki yerimə yenədən eləmə. Yenə də yerinə, yerinə. Vatikan, radikal politikadan et qadır. Bakımıza bir qadır, qadır. Rakıda çıxıda fuck, batır.